Klubda yaranan narazılıq zamanı mühafizəçi yumruq zərbələri ilə müştərini öldürdü. Başladı o gün mənə şəxsiyyətimi toxundu. Ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmişin ölümünə səbəb olduqda maddəsi ilə təqsirli bilinən Orxan Şahbazovun cinayət işi. Mən qorxdum ki, məni vurar. Yəni, dostunu müdafiə etməsi məni vurar. Ceyhun Həmidovun təqdimatında, kriminalda, bazar günü, gecə yarısında.